Anadolu Üniversitesi'nin tələbəsi olmaq nə deməkdir? Salam, mən Həzadə Nərmin, İnsan Resursları və İdarəçiliyi ixtisası üzrə Anadolu Üniversitesi'ndə distant təhsil alıram. Valideynlərim xarici təhsil almağıma razı olmadıqları üçün mən bu arzumu Anadolu Üniversitesi'nin distant təhsil sayesinde gerçekleştirdim. Pandemiya dövrü zamanı biz Anadolu Üniversitesi sayəsində dərslərimizə onlayn olaraq hazırlaşıb və sınavlarda yüksək nəticələr əldə edə bilirik. Belə ki, bu sistemdə dərslər və dərsliklər, elektron, PDF kitablar, audio və video kitablar oxuduğumuz dərsləri daha yaxşı qavramağımız üçün onlayn test və canlı dərslər formasında yerləşdirilmişdir. Əyani təhsildəki kimi dərslərdə iştirak etmək məcburiyyəti olmasa belə, universitetdən müəllimlərlə rahat mühazirələrini dinləyərək akademik biliklərimizi daha da artırmış oluruq. Bundan əlavə, Anadolu Üniversitesinin Azərbaycanda rəsmi tərəfdaş qurumunda təşkil olunmuş geniş imkanlar sayəsində biz dərslərə tam fərqli və maraqlı hazırlaşmaq imkanı əldə edirik. Hətta istirahat etmək üçün biz burada sinema günləri, interaktiv oyunlar və müsabiqələrdə iştirak edirik. Anadolu Üniversitesi kimi böyük bir universitetin tələbəsi olduğum üçün qürur duyuram.